Bir tane adam meşhur yapardı. Tony Harrison canlı yayında şov gösterirken ilanın hücumuna maruz kalıp. Məlum olub ki, onu dünyanın ən zəhərli ilanlarından biri sancıb. Bu barədə Daily Mail xəbər yayıb. Hadisə zamanı ilan ovçusu Pim Patki evində olub. O, Facebook-da canlı yayım edərkən kondisionerin altından çıxan qızılı rəngli ilan ona hücum edib. 5 dəqiqədən sonra aparıcı xəstəxanaya aparılıb. Bundan sonra xəstəxanadan yayımladığı növbəti videosunda ilan ovçusu özünün zəhərə allergiyası olduğunu və təqribən 20 il əvvəl analoji hadisə zamanı anafilaktik şok yaşadığını deyib. Harrison'un müalicəsinin davam etdiyi bildirilir.